tələb adı qazanmaq hər bir abituriyentin arzusudur. İlk dəfə part arxasında əyləşib, yazıb oxumağı öyrənən gündən hər bir şagirdin çevrəsindən eşitdiyi gün o gün olsun ali məktəbə qəbul olasan ifadəsi sanki yaşam biçiminə çevrilir. Orta məktəbi uğurla bitirib, sevdiyi ixtisasın sirlərinə yiyələnmək üçün tələb adı qazanmaq. Artıq 2023-2024-cü tədris ili üçün ali məktəblərə qəbul imtihanları və ixtisas seçimləri həyəcanı geridə qalıb. Ali təhsil müəssisələrinin müsabiqəsində 70.301 nəfər iştirak edib. Onlardan 51.941 nəfəri ali təhsil müəssisələrinə qəbul olunub. Tələbə adı qazanan 24.594 nəfər dövlət sifarişi əsasında, 27.347 nəfər isə ödənişli əsaslarla təhsil almaq hüququ əldə edib. İndi isə tələbə adı qazanan gənclərin önündə 5 sentyabrdan 14 sentyabra qədər portal edu.az platformasından qeydiyyatdan keçmək qalır. Qeydiyyatdan keçdikdən sonra yaradılan kabinetə daxil olub, göstərilən xidmətlər sırasında ali və orta ixtisas təhsili müəssisələrinə təhsil alan qeydiyyatı xidmətini seçməlidir. Qeydiyyat prosesi 5-14 sentyabr tarixlərində portal.edu.az saytı üzərindən həyata keçiriləcəkdir. Məhz bu qeydiyyatı tələbələr özləri həyata keçirməlidirlər. Bunun üçün tələbələrə deməli, lazım olan sənədlər şəxsiyyət vərəqəsinin surəti, attestatın surəti, 3-4-ə 6 ədəd fotoşəkil, oğlanlar üçün əgər hərbi xidmətdə olmuşdularsa, hərbi xidmət keçmələri haqqında hərbi biletin surəti, əgər keçməmişdilərsə, bu hərbi xidməti keçməmişdilərsə, onda qeydiyyat vərəqləri, hərbi komissarlığı tərəfindən verilmiş qeydiyyat vərəqləri, imtiyazlı tələbədirlərsə, imtiyazlarını təsdiq edən sənədlərin notarial qaydada təsdiq olunmuş surətləri lazım olacaq ki, bu sənədləri portal.edu.az saytında yerləşdirdikdən sonra artıq tələbələr qeydiyyatdan keçmiş hesab olunur. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialının direktor köməkçisi Mürvət Əliyev portal.edu.az platformasında qeydiyyatdan keçdikdən sonra artıq dərslər başlayanda ali təhsil ocaqlarında hansı sənədlərin tələb ediləcəyini açıqladı. Tədris prosesi başladıqdan sonra isə tələbə artıq öncə sadaladığımız sənədlərdən əlavə yaşayış yerindən arayış və sağlamlıq haqqında arayışlarını da həmin sənədlərdən əlavə edərək ali təhsil müəssisələrinə yaradılmış qeydiyyat şöbələrinə müraciət etməlidirlər və bundan sonra onlar artıq tələbə hesab oluna bilərlər. Bütün tələbələrimizə uğurlar arzulayırıq, gələcək tələbə həyatında onlara müvəffəqiyyətlər diləyirik. Onu da xatırladaq ki, müəyyən olunan müddətdə qeydiyyatdan keçməmək abituriyentin müvafiq ixtisası yerləşdirmədən imtina etməsi kimi qiymətləndiriləcək və onun qəbul haqqında əmri ali məktəbə göndərilməyəcək. Xanım Xatun Çingiz Qədimli, Qafqaz TV.